Salam, əziz dəyərli izləcilər. Bu gün sizə Xərçəng bürcünü təqdim edirəm əzizlərim, əzizlərim bax. Ə Xərçəng bürcündə olanlar, bax. Sevdiyin insanı biraz beyninizdə düşünürsünüz. Hərdən işiniz o qədər qarışıq olur ki, hətta sevdiyiniz insanı belə anidən unudursunuz. Çünki öz işlərinizin qazancını alınca, maddiətin arxasında qaçara, işlərinizi qaydasına qoyursunuz ki, yəni rəhbərlikdən, başqa bir insanlardan sizə söz gəlməmək üçün aktiv olacaqsınız, hərəkətli olacaqsınız. Bax, birliləri sevdiyin insan sizi düşünür, çox istəyir, heyranlıqla siz, sizə çox heyrandılar, əzizlərim. Yaxın dostlarınızla, tanışlarınızla ciddi söhbətləriniz ola biləcək. Gözəl dostlarınızla, yoldaşlarınızla bir kafedə oturub bir gününüzü keçirə biləcəksiz bəziləriniz. Yəni sosial çevrənə yeni insanlarla tanışlığınız ola bilər. 14-də, 15-də, 16-sında bəzi alış-verişiniz ola biləcək. 14-də hədiyyə alacaqsınız, hədiyyəm verəcəksiniz. Biraz ailə içində də biraz incəlik, küskünlüklər ola bilər. Qonaqlarınız ola biləcək. Birləri maşının dəyişmək istir, niyyətindəsiniz, maşın dəyişmək istəyirsiniz. Demirəm bu həftə dəyişirsiniz, amma zamanla istədiyiniz maşını ala biləcəksiniz. Birləri ailə içində boşanmaq dərəcəsinə çatmış, amma boşanma görmürəm, boşanmaq dərəcəsinə çatmış. Məcburiyyət altında bu həyatı sürən birləri elə bir çox düşünür, çox sıxıntılarınız var. Bir az maddiyatla da düşüncələriniz var. Va sağlamlığınızla əlaqəli sağlamınıza bir az fikir verin. Mədə problemi, miqrən bəzilərində, sinüzit ola bilər bəzilərinizdə. E, belinizdə ağrılar ola bilər, anidən belinizdə bax ağrılar ola bilər. Ayaq hissəsində ağrı ola bilər. E, sinir sinir pozğunluğu, sinir ağrıları da ola bilər. Yəni biraz diqqət edin, sağlamınıza fikir verin. Sağlıq problemlərini boş tutmayın əzizlərim. Bax burda çevrəndəki bəzi bax insanlarla ən işlə çıxışlı yol keçəcəksiniz. Ortaqlığınız varsa ortaqlığınızla bir az söhbətiniz ola bilər. Çevrəndəki bəzi insanlarla bəzi ayrılıqlar, yəni bəzilərini ələkdən keçirəcəksiniz, yoxlayacaqsınız. Biriləri ayrılır, barışır, tez-tez aranızda incikliklər olur. Yəni həm ayrılıq, həm barışıq yaşadınız bəziləriniz. Sevdiyiniz insanla və ya evlilik həyatında hələ də özünüzü tam olaraq güvəndə hiss etmirsiniz. Yəni qarşı tərəfə də güvənə tam güvənciniz yoxdur elə bir. Hərdən tam ürəylə güvənirsiniz, amma hərdən güvənsizlik olur elə bir. Kontrolü əlinizdən buraxmaq istəmirsiniz. E, Birəsə e, bəzənizdə kifsiz davranışları ola bilər, kifsiz ola bilərsiniz. E, biraz qayğılarınız var qarşı tərəfin qayğıları da sizi çox onun qayğıları sizi də qayğılandırır. Bu aralar biraz biraz beyninizdə suallarınız olacaq. Sual cavab edəcəksiniz özünüz özünüzə elə bir y yəni mən hardayam, hara gedim, nə ilə məşğul olum. Yəni özünüzə bəzi suallar verərək ə, sıxıntılar içində ola bilərsiniz. Yəni güvənsiz hiss etmə səbəbləri gələ bilər. Yəni qayğılarla. Yəni qayğılarınız ola bilər. Bəziləriniz kilo ilə fikirləşirsiniz, kilonuzu kilonuzla məşğul olmaq istəyirsiniz. Biraz kilonuzu azaltmaq istəyirsiniz. Yediyinizə, içdiyinizə fikir verin. Bəzilərinizdə də güvən problemi yaşaya bilər əzizlərim. Bəziləriniz Hədəflərinizə doğru gedirsiniz, xəyallarınıza doğru gedirsiniz. Gözəl bir qapa açılır siz üçün. Yatırımlarınıza çalışın bu həftə diqqət edin. Bəziləriniz ibadətinizə artıracaqsınız. Yəni ki, Allaha sığınaraq çox dualar edirsiniz. Maddiyatınıza diqqət edin bu həftə əzizlərim. Çalışın 20 gün diqqət edin. Maddiyatınıza çox xərclər etməyin. Bir aldadılma da ola bilər. Ya imzaanın, ya sözləşmə, anlaşma ilə bəzi maddiyatla da ola bilər aldadılma ola bilər. Bəs diqqət edin əzizlərim. Və ya birləri sizi hədiyyə ala bilmədisə, onu din, yəni dilə gətirməyin ki, niyə hədiyyə almadı, nə üçün almadı və ya niyə ucuz oldu, niyə belə. Yəni anidən bəzə ailə içində və ya sevdiyin insanla mübahisələr ola bilər, diqqət edin əzizlərim. Çalışın Ya Rəhman, Ya Rəhim, Ya Rəhman, Ya Rəhim zikrini tez-tez deyən əzizlərim. Yəni çevrənizdən bəzilərində elə bir yəni, sağlamlıq problemlərini eşidə bilərsiniz. Bax, yeni səhifələr açacaqsınız, pozitiv olmaq istəyəcəksiniz. İstə, İstədiklərinizə həyatdan ala biləcəksiniz. Bir təklif ola bilər sizə. Mükəmməl işlər qəbul etmişsiniz. O işlərinizi yavaş-yavaş həyata, ə, yəni həll-ə-ləyə gedib -yə -yə davam edirsiniz. Yaxın yollara gedəcəksiniz. Çox yollarda olacaqsınız. Sər durursunuz, oraya qaçırsınız, bura sürülürsüz. Yəni maşınla çox yerlərə gedib gələcəksiniz. Öz işlərinizi yoxlayaraq dərindən Yəni nəfəs alaraq ürəklə işə başlamısınız, başlayacaqsınız. Bəzənizdə məntiqli olaraq ön planda olacaqsınız. İki dostunuzun enerjisi yüksələcək. Nə qədər maddi və fikirləriniz oldusa da, çox ağallı qərarlar verəcəksiniz. Gözəl hərəkətə keçirsiniz, keçirsiniz əzizlərim. Telefon zəngli ola bilər. Bu telefon zəngindən sonra ə, sevinciniz ola biləcək. düşündüyünüz birləri bax, ə, sizə nəsihət verə bilər. Ə, çalışın ki, o nəsiyyətə də qulaq asını, demirəm qulaq asın, amma öz bildiyinizi əlinizdən buraxmayın. Çünki öz bildiyiniz doğru bir yoldur, əzizlərim. İşlə xəbər işlə əlaqəli xəbər olacaq dövlət qapısından sizə sənədlə əlaqəli işləriniz ola bilər. Yeniliklər, dəyişikliklər etmək istəyəcəksiniz. Yəni bəziləriniz tərzinizi dəyişmək istəyəcəksiniz. Yəni geyiminimi, saçınımı, başqa dəyişikliklər etmək istəyəcəksiniz. Birləri baş sizi günahlandıra bilər, heç nə də nahaq söz deyə bilər sizə. Böyük yerdə, böyük bir qurumda işləriniz irəliyə doğru gedəcək, amma diqqətli olun. Bəzi iftiralara məruz qala bilərsiniz. Diqqətli olun əzizim, təmkinli olun, çalışın. Önünüzdə əngellər var bəzilərinizin. Və o əngəlləri təmizdə, təmizdin. Qısqananlar çoxdur sizə qarşı. Başkalarının gözündə tez diqqət nəzərində olursunuz. Gözə tez çarparsınız. Dövlət qapısında məşğul olan birləri güclü bir, bir insandan dəstək alacaqsınız. Düzdür, bəziləriniz üçün əzizlərim yorucu bir həftə ola bilər. Çalışın sakit olun, sinirlənməyin. Səni yoran qarşı tərəf elə bir fərqli düşüncələri var. Onun düşüncələrinə görə də siz çox yorulursunuz. Fərqli yolunuz var, yeni başlanğıcılar edəcəksiniz. Bir məsələlə ilə əlaqəli çox düşünürsünüz, düşüncələriniz var. Aldığınız qərarlar çox doğru ola biləcək. Dostunuzla danışdığınız bəzi e, söhbətlər içində dostunuzun bəzi yanlışını biləcəksiniz. İkilikdə qaldığı, dostunuzun ikilikdə qaldığına e, qaldığını sizə bildirə biləcək, amma siz də dəstək ola biləcəksiniz. Vaxtı ikən xəyanət məsələsi olmuş, tək xəyanət sevgidə deyil, həmişə mən bunu oxuyuram əzizlərim. Bir xəyanətlə üzləşimsiz vaxtı ikən artıq, ə, yəni o gözünüz açıq, qulağınız səsdə, çox oyaq və ayıqsınız əzizlərim. Sıxıntınız yavaş-yavaş keçib gedir. Əqrəb bürcünə bir şok yaşaya bilərsiniz və ya Əqrəb bürcünə bir gözəl bir gün yaşaya bilərsiniz arada küsüb barışa bilərsiniz. Pis niyyətli insanlara diqqət edin. Sizin bir yerdə gözəl məhəbbətinizə, gözəl sevginizi aparmağını istəməyənlər var. Burununu hər yerə soxan birləri var əzizlərim. Gəhə yaxşı xəbər gətirir, gəh pis xəbər gətirir, sizə onun zərəri deyə bilər. Sizə zərər salmaq istəyən birləri var. Bir ara duyğusal oldun, o mərhəmətini də geri qoyursunuz artıq öz mərhəmətinizdən, yəni sizin Mərhəmmətinizdən istifadə edərlər. Düzdür, imkan vermirsiniz istifadə edən insanlara, amma hərdən o duyğular içində olursunuz. Üstü bağlı olan bir məsələdən qutarırsınız. Şəxsi sirləriniz var, heç kimə anlatmırsınız. Diləkləriniz gerçəkləşəcək. Artıq xoşbəxtlik görmək istəyirsiniz. Problemlərdən uzaqlaşmaq istəyirsiniz. Bir fərəhlənmə olacaq sizlər üçün. Məhkəmən uzun gedən bir məhkəməniz varsa, haqqını gecə təziz alacaqsınız. Düşündüyünüz önəmli bir şey var. Hər kəs hər şey, yəni hər kəs ətrafında bəzi insanlar sizdən danışır elə bir, amma fikir vermir sizə artıq. Yalanı yaxalayacaqsınız. Yalanı yaxaladığınız bəzi insanlar var elə bir, çox çalışırsınız. Arada baş ağrıları, diz ağrıları, sümük ağrıları ola bilər. Biri ilə dostluq edərək bir yolu gedərək artıq sona çatdıraraq o ayrılıq yaradacaqsan. Ya ayrılıq olmuş aranızda, ayrılmışsınız. Bəlkə də bu iş yerində bir yerdə bir yolu keçdiniz. Dostluq etmək istədiniz, amma o dostluq axıra kimi getmədi. Birinin yanlışını görəcəksiniz. Onun yanlışını üzünə vurub ayrılırsınız. Amma araşdırma da edəcəksiniz. Övladın bir arzusuna çatacaq, bir arzusu gerçəkləşəcək elə bir öz ayaqlarınızın üzərində öz ayaqlarınızın üzərində dura bilirsiniz və övladınıza da o yolu göstərərək öz ayağınız üzərində durmağını öyrədirsiniz ki, yəni heç kəsə əzilməsin, heç kəsə əyilməmək üçün övladınıza yol göstərirsiniz. Bəzi insanlarla fərqli fikirləriniz var. Bax, yenə də deyirəm ki, dostunuzdan, ya rəfiqəndən uzaqlaşacaqsınız. Evlə əlaqəli bir ev, ev elə bir həyat yoldaşınız, bəlkə də ailəsi bir evlə əlaqəli ev satışı var, elə bir və ya sizə maddiatla yardım etməklərini düşünürlər. Yəni sizə maddiat gələcək, elə gəldiniz amma gözləmədiyiniz halda gələcək demirəm bu həftə, amma gözləmədiyiniz halda əlinizə bir maddiat gələcək, sevinəcəksiniz. Çünki siz də ev almağı, evinizi dəyişməyini düşünürsünüz. Çünki əlinizə hardansa pul gözləyirsiniz, bəlkə də nə isə bir alım-satım olmalıdır. Alım-satımdan sonra bir evi düzüb qoşacaqsınız. Ailə bir evin içində yaşayaraq həyat yoldaşınızla küs günsünüz. Elə bir yad bir insanlar kimi həyat yoldaşınız sizə sizin ürəyinizə belə deyərək ki, yəni mən məcburam övladə görə bu həyatı yaşayam. Yəni bunu siz hiss edirsiniz, bilirsiniz də məcburiyyət altında. Şəhərində bəzilərin arasında şərböhdan söhbətə gedə bilər. Düşməniniz var, arxanızda düşməniniz var, izləyəniniz var. Bilirsiniz, hiss edirsiniz, amma heç kə imkan vermirsiniz. Evinizə çox insana qapısını bağlamısınız, çox insana, çox insana evə buraxmırsınız. Öz sözünüzü deməyi bacarırsınız, öz sözünüzü, öz ifadələrinizi də deməyi bacarırsınız. Ailə üçün can atırsınız, yəni ailəni bütöv tutmaq üçün ailəni əldə etmək üçün ailəyə bir zərər toxunmamaq üçün həmişə ailənizi beləcə qoruyursunuz. Övladla övladınızla biraz ə, söhbətiniz ola bilər. Övladınızın istədiyi bir şey olacaq, ona gözəl bir hədiyyə alacaqsınız. Həyat yoldaşına gözəl bir hədiyyə alacaqsınız. Həyat yoldaşın o qədər dua edəcək ki, sizin ona aldığınız hə, hədiyyənin onun etdiyi duası ilə sizə gözəl bir təkliflər gələ biləcək. Diqqətinizə görə var olun, sağ olun. Dəstəyinizə görə də çox sağ olun, əziz.